Ermənistan Müdafiə Nazirliyinin sabiq mətbuat katibi Artsun Ovanisyan danışır ki, Azərbaycan əskərləri döyüş vaxtı yaralananda bayrağı sinələrinə sıxıb ölmək istəyirəm. Məni müalicə etməyin. Əlinizi çəkin məndən, erməni həkimləri deyə deyiblər. Bunu tanınmış erməni fəal və blogger, jurnalist Roman Baqdasaryan deyib. Artsun deyirdi ki, onlarda ruh var, bizdə nə ruh var, deyə Baqdasaryan əlavə edib. Artsun Ovanisyan сказал, говорит, азербайджанские солдаты, когда получали ранения во время войны, флаг вот так вытаскивали, говорит, я хочу умереть, не лечите меня, я хочу умереть, уберите руки прочь от меня, армянские врачи. Вот что говорили азербайджанские солдаты. Вот у них, Артсун говорит, вот у них дух есть. А у нас какой есть дух?